askerler tapança sıkıp başına yüzüne duruyorlar ki evladımın ermenilere eşti. Ben evladımı pazara göndermiştim, yoksa her birisiye göndermiştim. Kanalımıza müraciət edən Araz Şirəliyev bildirir ki, onun oğlu Oktay ile Oktay 2014-cü ildə hərbi xidmətdə olub və hərbi xidməti başa vurub qayıtdıqdan 7 ay sonra onun oğlunu gəlib aparıblar. Daha sonra Maskalların təhdidi ilə Elbrus Məmmədovu onun oğlunun üzünə durğuzaraq erməniyə işlədiyini deyiblər və Oktaya 17 il iş veriblər. Araz Şirəliyev ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək onun oğluna köməklik edilməsini xahiş edir. Mən sizə müraciət edirəm. Mənim evladım Oktaylı Oktay 2015-ci, 14-cü ildə hərbi hissəyə çağırılıb, xidməti borcun yerinə yetirəndən sonra xüsusi xidməti xasiyyətnamə ilə təxris olunub və gələndən 7 ay sonra onu dalıcan çağırdırıblar, gətiriblər, nə mən aparıblar. Elə bil ki, Xaçmaz rayonundan. Molla Burxanlı kəndindən Məmmədov Elbrus 9 ayda ondan balaca prezivdir. Onun üzünə duruzublar, maskallar, tapança sıxıb başına, üzünə duruzublar ki, yəni adam çağıracaq, onun üzünə durmalısan. Ya belə öləsən, ya belə öləsən. Mənim evladımı üzünə duruzublar onu, 17 il mənim evladıma cəza veriblər. Nədir bunun fikri? Bilmirəm mən. Ağır cinayətlərdə hərbi prokurorluqda Mehman Qasımlı şəxsən özü mənə dedi ki, mən İlham Əliyev deyilən adı şəxsi mən tanımıram. Mən sənin evladını tuturam. Tuturam, bu niyyətə tuturam ki, sənin evladın ermənilərə işləyib. Nə tər işləyib, mən soruşanda deyir ki, mən deyirəm qutardı. Yəni, mən reçirtəm. Deyir, dedim qutardı, lotiya. Amma bizim ölkəmiz yaxşı ölkədir. Cənab Prezident, mən sizdən bir xahişim var. Mən o evladı Vasmoyun bazarında yerdə asfaltın üstündə yata-yata, nə bilim mən, buran haqqı kardonun üstündə yatmışam, araba datmışam, belə evlad böyütmüşəm, tərbiyəli, ləyəqli evladı özə cansız bir insandır. Posta diyanan insanı, hər iki saatdan bir dəyişilən insanı, bunlar tutub, ona 17 il iş veriblər ki, sən erməniyə işləyirsən. Nədə işləyirir? Mən evladımı bazara göndərmişdim, yoxsa hərbi hissəyə göndərmişdim. Mən başım çıxmır Allah haqqı bu ölkədən. Bu ölkə nə ölkəsidir? Sizdən bir xahişim var ki, bu insanlarla, insan olmayan ləyaqsızlarla xahiş edirəm sizlə baxın bu işə. Nə olar, mən evlad böyütmüşəm ki, mənim əlimdə bir evladım olsun, onu da tutub almışsınız mənim əlimdən ki, yəni, mənim yaramır, yəni, evlad. Mənim evladım qoruyub, bu Azərbaycanı, siz də müşoxlayıb, yığırsınız pılı, qızılı, nə bilim mən onu, bunu. Mən belə şey olar. Heç bir kəsin evladı o nazirlikdən orada xidmət eləmir. Hansı lotluq edir, orada gəzir, burada gəzir. Nə bilim mən, xaricdə gəzir. Xaricdərdən villaları, sayları, nə bilim mən, o, bu, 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 b